Deməli, Azərbaycan dövlətinin əleyhinə formalaşmış cinayətkar dəstənin cinayət sistemi çox sadədir. Şikayət bizdə gedir Daxili İşlər Nazirliyinə, onlayn yazılı qaydada. Cənab Nazir Vilayət Eyvazovun xəbəri olmadan Mirqafar Seyidov Nazirlikdə bu şikayətlərin qarşısını alır. Şikayət gedir xüsusi xidmət orqanına, Dövlət Təhlükəsizlik Xidmətinə. Dövlət Təhlükəsizlik Vahabi əməkdaşı qabaqcadan qurbanlarının nömrələrini və şikayət eləməyini bildiyinə görə artıq qabaqcadan xüsusi xidmət orqanında şikayəti gözləyir. Şikayət gedir baş mütəşəkkil cinayət mübarizə, yəni bandatdelə. Həmən banditizmin əməkdaşlarından hər iki üzvü də bu cinayətkar dəstənin üzvü olduqlarına görə hiss eləyə bilmirsən. Şikayət gedir 102-yə. Yenə telefon zəngləri daimi olaraq nəzarət altında olduğuna görə bandatdelə əməkdaşları əlbir olduğu xüsusi xidmət orqanı əməkdaşının tapşırığı ilə bir yerdə bandatdelə əməkdaşları girib daxil olurlar 102-yə. Və 102-də yalandan qondarma e-polis tətbiqi yaradırlar. Öz törətdiyi cinayətlərin sxemi barədə məlumatım olduğuna görə və digər cinayətləri barədə məlumatım olduğuna görə 102 xidmətinin rəisindən Mirqafar Seyidov rüşvət verir. 102 xidmətinin rəisinə Mirqafar Seyidov tapşırıq verir ki, mənim şahidlərim qeydə alınmasın. Yalandan və qondarma e-polis tətbiqi düzəldirlər. E-polis tətbiqi üzərindən mənim şahidlərim əsnasında 102 xidmətinə gələn şahidlərim birbaşa olaraq ötürülür. Bu cinayətkar qruprovkalara, daha doğrusu bu orqanlarda vəzifələrindən sui-istifadə eləyib işləyən şəxslərə. Amma halbuki 102 elə düşünür ki, mənim General Rızayevə, yəni bandatların rəisinə ünvanladığım şahid ərizəsinə baxılır. Amma tam əksinə olaraq 102 xidməti hal-hazırda bizdə cinayətkarlara dəstəkdə durur. E-polis tətbiqi yaradılır. Mənim bildiyim məlumatlar əsnasında həmən məlumatların izlənməklə məşğul olurlar. Və həmin məlumatlar da yenidən gedir hara baş mütəşəkkil cinayət mübarizə idarəsinə. Və bu cinayət sxemindən heç kimin belə deyək də xəbəri yoxdur. Nə cənab Nağıyevin xəbəri var, nə Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun xəbəri var, nə də bandatların rəisi General Mayor General Rızayevin. Yəni bunların belə deyək də iz itirmək sxemi bundan ibarətdir. Bugün bizim dəyərli nazirimiz General Polkovnik Vilayət Eyvazov ünvanladığım telegramdır. Bu telegramın nömrəsidir. Böyük ehtimal ənənəvi olaraq bizim bu Mirqafar Seyidov qabaqdan gəlmişlik edərək mənim telegramımı böyük ehtimal artıq belə deyək də bir növ oxuyub və cənab nazir General Polkovnik Vilayət Eyvazova məlumat verilmir. Bu təxribatçı banda barədə məlumat vermənin qarşısını alıb. Göndərdiyim telegramda da qeyd eləmişəm ki, Mirqafar Seyidov məşğuldur bizdə himayədarlıqla, havadarlıqla. Mirqafar Seyidova ayıb olsun. Mirqafar Seyidova həqiqətən də ayıb olsun. Mirqafar Seyidov birbaşa olaraq bu cinayətlərdə əlbirdir. Sumqayıt Arif ləqəbli bir şəxsdən və burada məlum olur ki, Sumqayıt Arifin özü də bu heç də normal bir adam deyil və polisə işləyən bir şəxsdir. Mirqafar Seyidov əlbirdir. Dəfələrlə cəza çəkmə müəssisəsində olan, son dəfə cəza çəkmə müəssisəsində olanda 11-ci kolonda sintezator İlqarə ləqəbli Arjun Kazmovanın keçmiş həyat yoldaşı ilə bu cinayətlərdə. Ümid edirəm ki, tezliklə cənab nazir General Polkovnik Vilayət Eyvazov, cənab nazir Nağıyev və bizim dəyərli generalımız General Əbülfət Rızayev bu məsələyə və bu banda ilə bağlı bir tədbirlər görər. Bu şəxslərin cinayətləri həddindən artıq çoxdur. Azərbaycan dövlətinə qarşı, Azərbaycan hakimiyyətinə qarşı və ilk növbədə də Azərbaycan xalqına qarşı. Əfsuslar olsun ki, mənim vaxtilə yaxşı tanıdığım bir ailənin üzvü Süleyman və Xəyal adlı bir pozğun mənim üzərimdə əməliyyat keçirməyə bu şəxslərə şərait yaratdı və mənim tutulmağıma da bu şəxslərə şərait yaratdı və mənim üzərimdə bir qrup vahabilərin oyun qurmağına şərait yaratdı. Əhmədov Şəfi, Ayaz və digər şəxslər də həmən bu şəxslərlə əlbir olaraq mənim üzərimdə fərqli əməliyyatlar keçirdilər. Mənə qarşı fərqli təsirlər və təzyiqlər göstərildi. Dost bildiyim, qardaş bildiyim uşaqlar illərdir yeri gələndə onları qoruduğum, tərəfini saxladığım şəxslər də xüsusi xidmət orqanının media nəzarət əməkdaşının belə deyək də bir növ təsiri və təzyiqi əsnasında bu çirkin oyunlara tuş gəldilər. Və Cavadovlar qardaşı var. Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşı onlara şaurmanın reseptini verdi və Patandar ərazisindəki
belə deyək də, restorana sahib olmağı da onlara şey elədi. Məhəmməd Cavidov qardaşları da bu şəxslərlə əlbir olaraq hərəkət eləyir. Bir növ mənim ətrafımda olan bütün şəxslərə qarşı təzyiqlər, təsirlər göstərilib. Hətta 2014-cü ildə Ayusta şirkətinin yaradılması da bu cinayətkar dəstənin təşəbbüsü tərəfindən aparılmışdı. Bu adamlar öz vəzifələrindən sui-istifadə edərək Azərbaycan dövlətinə qarşı, Azərbaycan xalqına qarşı formalaşmış bir cinayətkar dəstədirlər. Və məqsədləri də göz önündədir. Azərbaycan təhsilini məhv eləməkdir bunların məqsədləri. Bunların məqsədləri vətəndaş məlumatlarının WhatsApp satışını həyata keçirməklə, digər satışlar, Instagram satışları və s. həyata keçirməklə Azərbaycan alilərini dağıtmaq, məhv eləməkdən ibarət idi. Kapital Bank dələduzluğunu həyata ki, xarici vətəndaşlara cəsusluq edirdilər. Ola bilər ki, Kapital Bank dələduzluğunun dəst xətti əsnasında dövlət əhəmiyyətli obyektlərin yerləşmə planları və digər planlar da xaricə göndərilib. Əfsuslar olsun ki, mənim üçün bu çox böyük bir utanç verici bir məqamdır ki, xüsusi xidmət orqanı, məhz Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşı bu cinayətkar dəstənin başında durub. Bu mənim üçün çox rüsvay bir vəziyyətdir. Mən hesab edirəm ki, bizim bir daha qeyd edirəm ki, dəyərli Candan Əziz nazirimiz, keçmiş nazir, sabiq nazir daha doğrusu demək istəyirəm ki, sabiq nazirimiz Eldar Mahmudovun dövründə 2013-cü ilə qədər verdiyi əmr hələ də mənim yadımdadır. Heç bir hüquq mühafizə orqanı əməkdaşları daxilində hər hansı bir radikal təriqət üzvü olmaq qəti qadağan idi. Və bu da onun nəticələri. Mən bir daha qeyd edirəm ki, Eldar Mahmudovun Allah canını sağ eləsin. Əfsuslar olsun ki, hal-hazırki vəziyyətdə heç kim buna riayət eləmir. Əsas cinayətkar oturub xüsusi xidmət orqanında, əsas cinayətkar oturub Daxili İşlər Nazirliyində və Baş Müdafiə Mübarizəsində Bandat Delidə. 102 xidməti sadəcə rüşvət alaraq bir növ bu şəxslərin cinayətlərinə kömək və dəstək göstərdi.